Media nümayəndələri Cəbrayıl və Zəngilan şəhərində yaşayış komplekslərinin tikintisi və digər görülən işlərlə yaxından tanış olublar. Jurnalistlərə bərpa və quruculuq işləri barədə ətraflı məlumat verilib. Bildirilib ki, böyük qayıdış çərçivəsində Cəbrayıla və Zəngilana köçüləcək sakinlərin rahat yaşayışı ilə yanaşı, həm də işlə təmin olunmaları üçün şərait yaradılır. Qeyd edək ki, iki gün əvvəl dövlət başçısı Şərqi Zəngəzur İqtisadi rayonuna səfəri çərçivəsində bir sıra layihələrin açılışını edib, bəzi layihələrin isə təməli qoyub. Cəbrayılın Horovlu kəndində 3470 sakinin rahat yaşaya bilməsi üçün 2, 3, 4, 5 otaqlı 1 və 2 mərtəbəli fərdi yaşayış evləri inşa edilib. Kənddə həmçinin məktəb və uşaq bağçası binaları, digər yaşayış obyektləri də tikilir. Birinci mərhələdə Horovluya 1395 nəfərin köçürülməsi nəzərdə tutulur. Kəndin dayanıqlı su təchizatını təmin etmək üçün burada artıq mövcud olmuş, qədimdən də mövcud olmuş kəhrizlərin bərpası ilə bağlı layihə artıq bitibdir. Bugünə 334 fərdi evin hörgü işi, tikinti işi bitibdir. Burada bilirsiniz, velosiped yolları olacaq, nəqliyyat infrastrukturu, nəqliyyat yolları, piyada yolları çox belə əlverişli şəkildə düşünülübdür. Cəbrayılda yeni salınan 6 kvartaldan ibarət yaşayış kompleksində 33 yaşayış binası var. 7-si 5 mərtəbəli və 26-sı 4 mərtəbəli olan binalarda ümumilikdə 712 mənzil var. Bütün mənzillər tam təmirli, mətbəx mebeli, kombi isitmə sistemi, su, qaz, elektrik sayğacları ilə təchiz olunmuş vəziyyətdə vətəndaşlara təhvil verilir. Cəbrayılda inşa edilən 960 şagird yerlik Mehdi Mehtizadə adına tam orta məktəbdə şagirdlərin keyfiyyətli təhsil ala bilmələri üçün hər cür şərait yaradılıb. Hazırda 122 şagird məktəbdə təhsil alacaq. Məktəbimiz bütün fənlər üzrə ixtisaslı kadrlarla artıq təmin olunmuşdur. Tüm müəllimlərimiz Cəbrayıl şəhərinə köçürülən, Cəbrayıl şəhərində köçən və vaxtilə Cəbrayıl rayonunun müxtəlif ümumtəhsil müəssisələrində fəaliyyət göstərən müəllimlərimizdən təşkil olunmuşdur. Cəbrayılda təməli qoyulan alkoqolsuz içkilərin istehsalı kompleksində qazlı və qazsız su, soyuq çay, limonadlar, təbii meyvə şirəli içkilər istehsal olunacaq. İlkin mərhələdə 35 milyon manat həcmində investisiyanın qoyulması nəzərdə tutulur. Müəssisədə alternativ enerji mənbələrindən istifadə olunacaq. Həmçinin 300-ə yaxın sakin burada işlə təmin ediləcək. Ölkəmizdə valyuta axınının qarşısının alınmasında öz müsbət tövbəsini verəcək kompleksdə ən mütərəqqi avdanlarla təşkil olunması plan alınmışdır. Eyni zamanda dayanıqlıq və müasir prinsiplərinə əsaslanaraq ən müasir texnoloji avranlar tətbiq edilməsi plana qoyulmuşdur. Təməli yeni qoyulan Araz Vadisi İqtisadi Zonası Sənaye Parkında 3 sənaye müəssisəsi 2025-ci ildə fəaliyyətə başlayacaq. Tamet daşlarının, dizinfeksiya edici, maye yuyucu və ağardıcı məhsulların istehsalı, həmçinin mebel klasterinin yaradılması layihələrinin həyata keçirilməsi, nəzərdə tutulan müəssisələrdə yüzlərlə daimi iş yerləri, həmçinin bundan başqa sahibkarlar üçün əlverişli biznes mühiti olacaq. Hazırda sənaye parkında sement istehsalı müəssisəsinə mina təmizləyən avadanlıqların istehsalı müəssisələrinin tikintisi sürətlə davam etdirilir. Hazırda sənaye parkında bir müəssisə fəaliyyət göstərir. Müəssisədə kənd təsərrüfat texnikalarına, ağır yük maşınlarına texniki servis xidməti göstərilir. Təməli yeni qoyulan damazlıq yumurta istehsalı fabriki 3 sahədən, damazlıq yumurta, inkubator və yem fabriklərindən ibarət olacaq. Müəssisənin fəaliyyəti yeni iş yerlərinin yaradılmasına da öz töhfəsini verəcək. Fabrik ildə 24 milyon damazlıq yumurta istehsal edəcək. Bununla yanaşı saatda 40 ton istehsal gücünə malik yem fabriki, inzibati bina və illik 24 milyon yumurta tutumuna malik inkubasiya fabriki fəaliyyət göstərəcək. Bu layihə üzrə 150 daimi iş yeri nəzərdə tutulur. Sonrakı mərhələdə damazlıq yumurta istehsalının artırılması, broiler quşlarının yetişdirilməsi, kəsimi və emalı nəzərdə tutulub ki, 400 daimi iş yerinin yaradılmasına əsas verəcək. Zəngilanda da quruculuq işləri sürətlə gedir. Burada salınan yaşayış kompleksində 104 mənzildən ibarət 12 bina inşa edilir. Kompleksdəki binaların inşasında modern və minimalistik memarlıq yanaşmalarından, həmçinin milli naxış elementlərindən istifadə olunur. Bundan başqa 5-ci və 6-cı yaşayış kompleksində 3, 4, 5 və 6 mərtəbəli çoxmənzilli binaların təməli qoyulub.
Zəngilanda 2 mərtəbədən ibarət rəqəmsal idarətmə mərkəzi inşa olunur. Mərkəzin 1-ci mərtəbəsində 2 güc transformatoru və qapalı paylayıcı qurğular, 2-ci mərtəbədə isə idarətmə, texniki və köməkçi otaqlar yerləşir. Bu ətrafda olan bütün obyektlərə, yaşayış obyektlərinə, o cümlədən ictimai obyektlərə elektrik veriliş xətlərinin verilməsi tam olaraq yeraltı olacaqdır. Şəhərdə 24 ədəd qapalı tipli yarım stansiya olacaqdır. Bunun da üstünlüyü odur ki, yerüstü olan bütün elektrik veriliş xətləri ləğv olacaqdır. Zəngilanda Oxçuçayın üzərində 4 su elektrik stansiyasından daha biri. Yaşıl enerji zonası konsepsiyasına uyğun olaraq tikilən Sarı Qışlaq su elektrik stansiyası da istifadəyə verilib. Bu stansiyalar elə bir sistemdə quraşdırılıb ki, bir dənə su qəbul edici silsilə şəklində olan 4 dənə stansiyanı təmin edir. Bu silsilə demək olar ki, tam gücündə 42 megavat güc verir. Stansiyamız dayanmadan 24 saat müddətində yaşıl enerji, elektrik enerjisi istehsal edir. İşğaldan azad edilən ərazilərdə yaradılan ən böyük silsilə olan Zəngilan silsiləsində istehsal olunan enerjinin bir hissəsi daxili tələbata sərf edilir. Artıq qalan enerji isə ölkə enerji sisteminə yönləndirilir. Saadət Ayazqızı, Aslan Məmmədli, Lohman İsmayılov, Məhəmməd Hacızadə, ATV Xəbər, Cəbrayıl, Zəngilan.